Milli Məclisin sabiq deputatı, Ana Vətən Partiyasının keçmiş sədri Fəzail Ağamalı 79 yaşında Türkiyədə vəfat edib. Aldığımız məlumata əsasən Fəzail Ağamalı yaxın zamanlarda qızı Günay Ağamalı ilə birlikdə Türkiyəyə müalicə olunmaq üçün gedibmiş. O, fevralın 9-u səhər saatlarında qaldığı oteldə ürək çatışmazlığından həyatını itirib. Qeyd edim ki, Fəzail Ağamalı bir müddətdir ki, xərçəng xəstəliyindən əziyyət çəkirmiş.